Real TV-də zəhmətkeşlərin verilişi başladı. Fermerin real dostuna baxırsınız. Bu layihəmiz Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin dəstəyi ilə təqdim olunur. Əsas mövzuya keçməzdən əvvəl Aqro xəbərləri izləyək. Yaxın gələcəkdə düzgün aqrotexniki qulluq və dincə qoyma subsidiyaya yönəldiləcək. Bunu Real TV-yə açıqlamasında Kənd Təsərrüfatı Naziri Məcnun Məmmədov deyib. O bildirib ki, hazırda sadəcə əkinə görə subsidiya verilir. Azərbaycanda statistikaya görə hər il təxminən 1 milyon 700 min, 1 milyon 800 min hektar əkin həyata keçirilir. Lakin bizim Kənd Təsərrüfatı Nazirinin elektron kənd təsərrüfatı sistemində fermerlərin bəyan elədiyi sahələr təxminən 1 milyon 400 min, 1 milyon 500 min hektardır. Bu bəyanın əsas səbəbi əlbəttə ki, fermerlərin subsidiya ala bilmələri üçündür və biz inanırıq ki, real əkinlər də bunun ətrafındadır təxminən. Torpaqların daha səmərəli istifadə olunması ilk növbədə torpaqdan məhsuldarlığın daha yüksəldə olunmasına yönəli olmalıdır. Bu isə həm müasir aqrotexniki tədbirlərin görülməsini müəyyən bir vacib faktor edir. Eyni zamanda dəqiq kənd təsərrüfatının tətbiqini əhəmiyyətli bir şəkilə çıxardır. Torpaq resursları Azərbaycanda çox təəssüf ki, çox fragmentləşibdir və fermerlərə bugün ortalama olaraq bir ailə təsərrüfatına, fermer təsərrüfatına 3-4, ortalama 3.6 hektar sahə düşür. Fragmentləş nə demək? Çox parçalanıbdır. Çox parçalanıb və kiçik parça və kiçik parsel deyək, torpaq sahəsi bir çox hallarda məhsul istehsalını səmərəli etmir. İstər-istəməz müəyyən zamanla təbii konsolidasiya gedir və torpağın konsolidasiyası, birləşməsi sayəsində fermerlər daha yaxşı nəticələr əldə edə bilərlər deyə inanırıq. Eyni zamanda torpaqların daha səmərəli istifadəsi üçün təşviq mexanizmlərimiz ona uyğun həyata keçirilməlidir. Yəni, təşviq mexanizmi dediyimiz, biz bu günləri sadəcə əkinə subsidiya veririksə, zamanla bizim siyasətimiz daha düzgün aqrotexniki qulluğa subsidiyanın yönləndirilməsidir. Dincə qoymanın subsidiyanın yönləndirilməsidir. Məcnun Məmmədov qeyd edib ki, beləliklə torpaqlardan daha səmərəli istifadə olunacaq. Qazax rayonunda Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin təşkilatçılığı və Sahibkarlığın İnkişafı Fondu, İstehlak Mallarının Ekspertizası Mərkəzi və Sahibkarlar Konfederasiyasının tərəfdaşlığı ilə Aqrar Biznes Festivalı keçirilib. Qazax Olimpiya İdman Kompleksinin ərazisində təşkil edilən festivalda Kənd Təsərrüfatı və İqtisadiyyat Nazirliyinin tabeli qurumları, bank və bank olmayan kredit təşkilatları iştirak ediblər. Türkiyə, Özbəkistan və Qazaxıstanın Azərbaycandakı səfirləri, Şimali Kipr Türkiyə Cümhuriyyətinin ölkəmizdəki nümayəndələri də festivalı ziyarət edib, şirkətlərin təqdim etdiyi məhsul və xidmətlərlə tanış olublar. Tədbirdə çıxış edən natiqlər fermerlərin maarifləndirilməsi istiqamətində bu cür tədbirlərin əhəmiyyətinə toxunub. Kənd təsərrüfatı istehlakçılarının aqrar innovasiyalar və maliyyə mənbələrinə çıxışını əl çatan edən bu festivallarda əməkdaşlıq imkanlarının geniş olduğunu vurğulayıblar. Qazaxda keçirilən festivalda dövlət qurumları, aqrar sahədə fəaliyyət göstərən özəl şirkətlər, fermerlər üçün ən yaxşı qabaqçıl kənd təsərrüfatı təcrübələrini bölüşüblər. Festivalın sərgi bölməsində kənd təsərrüfatı təyinatlı müəyyən texnikalar, yeni suvarma texnologiyaları və resurslara qənaət edən effektiv əkin üsulları, bitki mühafizə vasitələri, müxtəlif bitki və tərəvəz toxumları nümayiş olunub. Festivalda Qazax, Akstafa, Tovuz, Şəmkir, Samux, Göygöl və Gədəbəy rayonlarından fermerlər iştirak ediblər. Festival çərçivəsində keçirilən kredit yarmarkasında Aqrar Kredit və İnkişaf Agentliyi, Sahibkarlığın İnkişafı Fondu, bank və bank olmayan kredit təşkilatları tərəfindən fermerlərə güzəştli kreditlər təklif edilib. Fermerlərə aqrar təyinatlı kreditlər və müxtəlif kredit məhsulları barədə ətraflı məlumat verilib. Bəli, verilişimiz davam edir. Fermerin real dostuna baxırsınız. Əziz və zəhmətkeş fermerlər, bu gün də ənənəmizə sadiqik. Yeni verilişimizdə sizin üçün maraqlı bir mövzuya toxunmuşuq. Ölkədə ağ-qızıl, pambıqçılıq nə vəziyyətdədir, nə yerdədir, bu sahədə hansı işlər görülür, nə kimi dövlət dəstəyi var, nə kimi çətinlikləriniz var. Bax, siz fermerlərin bu mövzu ilə bağlı danışmaq üçün Kənd Təsərrüfatı Nazirliyinin Bitkiçiliyin Təşkili və Monitoringi Şöbəsinin müdürü, Aqrar Elmlər üzrə Fəlsəfə doktoru İmran Cümşüdov bizimlə bərabərdir. İmran müəllim, mən sizi salamlayıram, fermerlərin görüşünə xoş gəlmisiniz. Təşəkkür edirəm. Mən də bütün tamaşaçıları, o cümlədən əziz fermerlərimizi ürəkdən salamlayıram.
İmam əlim, gəlin ondan başlayaq. Ölkəmizdə pambıqçılığın əhəmiyyəti, vacibliyi, bu haqda saatlarla danışmaq olar. Vəziyyət nə yerdədir? Hansı çətinliklər, hansı perspektivlər var? İstəyərdim, bax, bundan başlayaq. Pambıqçılıq, bəli, kənd təsərrüfatının vacib sahəsidir, strateji sahəsidir. Eyni zamanda əmək tutumluq baxımından, məşğulluq baxımından və ölkəyə valyuta gətirməsi baxımından istehsal olan məhsulun həcminə görə ən vacib sahələrdən biri hesab olunur. Ölkəmizdə tarixən pambıq əkilibdir, becərilibdir, yüksək nəticələr əldə olunubdur. Çünki torpaq iqlim şəraiti bizə imkan verir ki, bu bitkini əkib becərməklə yüksək məhsul əldə etmək mümkün olsun. 2023-cü ilin məhsulu üçün bildiyiniz kimi Respublikanın 15 rayonunda 16 min məhsul istehsalçısı ilə bağlanmış müqavilə əsasında müqavilə də 13 şirkət tərəfindən, deməli, tədarükçü şirkət tərəfindən bağlanmışdı fermerlərlə birgə və 94,2 min hektar sahədə pambıq əkini aparıldı. Agrotehniki quruluq işləri şirkətlərin dəstəyi ilə, onların mütəxəssislərinin tövsiyəsi ilə, Kənd Təsərrüfatı Nazirliyində aidiyyatı qurumların göstərdiyi dəstək tədbirləri sayəsində istehsal prosesi başa çatdı. Yəni, toplam olaraq 2023-cü ildə 94,2 min hektar sahədən 276,3 min ton pambıq tədarük edildi, emal məsələlərinə təhvil verildi. Bu hər hektardan ilə müqayisədən nə dərəcədədir vəziyyət? Bəli, hər hektardan orta məhsullarlıq 29,5 sentner təşkil elədi. Bu da əvvəlki ilə müqayisədə təxminən 1 sentnerdən çox biraz aşağı oldu. Bu da hava şəraiti ilə əlaqədar oldu. Bəli. Yəni, bildiyiniz kimi yığım dövründə davamlı sürətdə yağmurlar yağdı, hava şəraiti maşınla yığımında müəyyən çətinlər yaratdı və bunun da səbəb olaraq məhsullardır. Amma bütövlükdə götürsək, həmin iqlim şərtlərini nəzərə alsaq, yağmurlu hava şəraitində o keçən günləri nəzərə almaqla fermerlərimizin zəhməti sayəsində yüksək göstəricilərə nail olduq. Eyni zamanda ən yüksək göstərici, yəni ötən təsərrüfat ilində deməli, Yevlax rayonunda hər hektardan 35,8 sentrinə, təxminən 36 sentrinə yaxın məhsul götürüldü. Yevlax birinci yerə çıxıb. Bəli. Eyni zamanda saatlı dağaçıva aktivi idi. Beyləqan idi, saatlı idi. Bəli, həmin rayonlarda yenə məhsul istehsal həcminə görə saatlı rayonu birincidir. Amma məhsullarlığa görə, əlbəttə, bu da çox vacibdir ki, vahid sahədən daha yüksək məhsullarlıq əldə etsinlər. Çünki dövlətin də bu sahədə dəstəyi var. İstehsal olan məhsula görə subsidiya verilir. Yəni, məhsul subsidiyası fermer nə qədər hektardan daha çox məhsul verərsə, dövlətin ayırdığı subsidiyadan da o qədər bəhrələnmiş olar. O baxımdan Yevlax fermerləri keçən yaxşı aktivlik göstərdi. 35,8 sentner hektardan məhsuldarlıq göstəricisi ilə təsərrüfat ilini başa vurdu. Eyni zamanda Beyləqan rayonunda da 32,4 sentner məhsul istehsalı olundu. Bərdə rayonunda, Ağcabədi rayonunda yüksək göstəricilərə nail olundu. Və məqsədimiz də odur ki, fermerlərimiz üçün əlverişli şərait yaradılmalıdır. İstehsal prosesində onların qarşılaşdığı problemlər vaxtında həllini tapmalıdır ki, nəticədə bizim fermerimiz yüksək məhsul istehsal eləsin, mənfəəti yüksək olsun, gəlirləri çox olsun və ölkədə bundan ixracla bağlı məsələlərin əlində fermerlərə köməkli olsun. Eyni zamanda cari ildə də yenə Respublikanın 15 rayonunda pambıq əkini nəzərdə tutulubdur. Hazırda 100,2 min hektar sahədə fermerlərlə şirkətlər arasında müqavilələr bağlanıbdır. Hazırda, hal-hazırda səpin prosesi gedir. Respublikanın 15 rayonunda bu işlər həyata keçirilir, ixtisaslaşmış rayonlardır. Bunu qeyd eləmək lazımdır. Çünki hər rayonda pambıq əkmək rentabelli deyil, iqtisadiyyat dilində. Tamamilə doğru. Düzdürmü? Yəni, əlverişli deyil. Bunu konkret ixtisaslaşmış və artıq ənənəsi olan və daha çox məhsul qazanan, toplaya bilən rayonlara görə bölmüsünüz. Doğru. Çünki bu ixtisaslaşma kənd təsərrüfatında çox vacibdir. Bu da təbii ixtisaslaşma. Yəni, eyni zamanda iqtisadi baxımından təhlil olaraq, harada müqayisəli üstünlük baxımından əlverişlik var, daha çox fermerimiz mənfəət əldə edir, o rayonlarda biz dəstək verib, kömək veririk ki, həmin rayonlarda bu əkin sahələri genişləndirilsin. Bu il üçün gözləntilər nədir, İmran müəllim? Biz hələ ki, təbii ki, səpim dövrüdür, nəsə demək bəlkə tezdir, amma ümid edirik ki, bu il keçən ilkindən daha yaxşı nəticə olacaq, eləmi? İnşallah. Yəni, burada pambıq əkinləri üçün birinci növbədə münbit torpaqlar, su təminatı yaxşı olan torpaqların seçiminə şirkətlər önəm verir. Çünki pambıq əkini Respublikamızda şirkətlərlə məhsul istehsalçıları fermerlər arasında bağlanmış müqavilə əsasında həyata keçirilir. Bu 90%-95% bu qaydada da ola bilər ki, bəzi fermerlərimiz var ki, şirkətin köməyinə də ehtiyacı yoxdur, fərdi qaydada özü əkir və yekunlaşanda məhsulu yığıb şirkətə təhvil verir.
verir şirkətlərə. Bu məcburi deyil, sadəcə bəli, təklif olunur, düzdür? Amma onu da vurğulamaq istəyirəm, şirkətlər müqavilə əsasında bizim fermerlərə dəstək verir, avans şəklində vəsait edir, eyni zamanda texnikalarla bağlı servis xidməti göstərir. Yekunda məhsulu təhvil verən vaxtı o çəkdiyi xərclər, ödədiyi vəsait, onlar çıxıldıqdan sonra qalan vəsaiti fermerin kartına köçürürlər. Bundan həmi fermer də məmun qalır, eyni zamanda şirkətlər də. Bu istehsal prosesi bu qaydada təşkil olunub və Kənd Təsərrüfatı Nazirliyi də bu istiqamətdə, bu koordinasiyalı fəaliyyətin təşkil olunması istiqamətində həmişə fermerlərə dəstək verir, şirkətlərlə mütəmadisi xələqəli şəkildə öz işini qurur və marifləndirmə tədbirləri həyata keçirir ki, fermerimiz hansı texnologiyaları, hansı sortlardan əhməklə, hansı əməliyyatları vaxtında yetirir, ilə daha çox məhsul götürə bilər. Subsidiya dəstəyi, Aqrar Subsidiya Şurasının qərarı ilə dəstək tədbirləri götürür və bu tədbirlər nəticəsində də bizim fermerlərimiz məhsul istehsalını yüksək göstəricilə başa vururlar. Yeri gəlmişkən, elə sual vermək istəyirdim. Kənd Təsərrüfatı Nazirliyi dövlətimiz olaraq, eyni zamanda Nazirlik yanında Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən subsidiya mexanizmi var, məhsul subsidiyası və pambığa görə də bu fermerlər bunu alırlar və sonuncu qərardan sonra, Aqrar Subsidiya Şurasının sonuncu qərarından sonra bu məbləğ bir az da artırılıb, düzdür mü? Tamamilə doğru. Bəli, fermerlərə çox şaxəli sürətdə deməli, dəstək tədbirləri, subsidiyalar ödənilir. Mən tam əminliklə deyirəm ki, başqa ölkələrdə bu qədər fermerlərə dəstək tədbirləri, subsidiyalar ödənilmir. Bu baxımdan pambığa da, yəni dövlət dəstəyi var. Eyni zamanda yəni pambıq əkinlərini həyata keçirən fermerlərimizin istifadə etdiyi texnikalara güzəş var. Əgər bizim fermer suvarma dəsti alıb öz təsərrüfatında quraşdırırsa 40% güzəş var. Bəli. Texnika traktor alır, qoşqa aqregatı, avadanlıq alırsa, əlbəttə bu avadanlıqlara da 40% güzəş tətbiq olunur. Eyni zamanda ilkin toxumçuluğa, pambığın ilkin toxumçuluğuna güzəş tədbirləri, subsidiyalaşma var. Və hər hektara görə, yəni yox, əvvəl hektara görə məhsul əkin subsidiyası verdi, indi isə məhsul subsidiyası verdi. Yəni nə qədər məhsul versə o qədər. Çox yaxşı. Məsələn, 1 tona görə və yaxud da kiloqramla ekvivalent nə qədərdir? Hər tonuna görə, əvvəlki ilə, deməli, 2022-ci ildə 180 manat idi. 2023-cü ilin məhsulunda tədbiq olundu, 190 manat verildi. Hazırda, yəni 2024-cü ilin məhsulu üçün də bugünə qədər Aqrar Subsidiya Şurasının qərarı ilə pambığın hər tonuna görə 190 manat subsidiyanın verilməsi nəzərdə tutulubdur. Yəni, fermerimiz nə qədər hektardan daha çox məhsul istehsal edib təhvil verərsə, hər tonuna görə 190 manat əlavə subsidiya alır. Bizim fermerlərimiz, elə mütərəqqi fermerlərimiz var ki, 1 hektardan 5 ton, 6 ton pambıq istehsal edir, tədarük məntəqələrinə təhvil verir. Əlbəttə, bunun aldığı subsidiya çoxdur. Və bizim də marağımız ondan ibarətdir ki, biz resurslardan, mövcud resurslardan, torpaqdan, sudan, eyni zamanda digər əmək resurslarından səmərəli istifadə edək, yeni texnologiyaları tətbiq edib, məhsul istehsalını artıraq. Və o əkin sahələrinin, bunun hesabına, o innovasiyaların tətbiqi hesabına, digər sahələrimizdə isə alternativ bitkilərin əkininə üstünlük verək, bizim fermerimiz vahid sahədən daha çox məhsul istehsalına nail ola bilsin. Mən yeni qoşulanlar üçün qeyd edeyim ki, pambıqçılıqla bağlı danışırıq. Maraqlı həm söhbətim var, Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü İmran Cümşü də buradadır. İmran müəllim həmişə gələndə mən özüm yeniliklər öyrənəm. Əminəm ki, siz də ekran qarşısında əziz və dəyərli fermerlər maraqlı söhbətimizə qonaqsız. Söhbətimiz davam edir. İmran müəllim, biraz əvvəl toxunduz, istəyərdim ki, o mövzuda bir balaca da söhbətimizi davam etdirək. Bəzən elə bizim verilişimizə də şəxsən mənə də bölgələrdə, səfərlərdə olanda fermerlər müraciət edirlər. Məsələ, kənd təsərrüfatı sahəsində fəaliyyət, yəni pambıqçılıq sahəsində fəaliyyət göstərən müxtəlif şirkətlər və şirkətlərlə fermerlər arasında, yəni fermer pambıqçılar arasında bağlanan müqavilələr. Bu müqavilələrdə fermer nəyə diqqət eləməlidir ki, sonradan bir çətinliyi olmasın? Ələxsus da suğorta və ümumiyyətlə o, deyək ki, belə deyək də, o məhsulu təhvil verir, sonra o, ona görə alacağı o məbləğlə bağlı hər hansı bir sıxıntı yaşamasın. Yəni, bunu bir istəyərdim ki, aydınlaşdıraq zəhmət. Təşəkkür edirəm. Yəni, bu çox vacib məsələdir. Bəli, bizim ölkəmizdə pambıq istehsalı, vurğuladığım kimi, öncə də vurğuladım, şirkətlərlə məhsul istehsalçıları, yəni fermerlərimiz arasında bağlanmış qarşılıqlı müqavilə. Birbaşa müqavilə. Bağlanır, o müqavilənin öhdəlikləri var, şərtləri var. Oxumaq lazım. Fermer, bəli, fermer torpağını təqdim eləyir. Eyni zamanda öhdəlik götürür ki, bu becərmə işlərində, yəni vaxtı-vaxtında bu sahələrə nəzarət eləməlidir, məhsul yetişdirməlidir,
yetiştirilən məhsulu da müqavilə bağladığı şirkətə təhvil verməlidir. Eyni zamanda digər şərtləri də var, fermerin öhdəlikləri var. Amma burada əsas şirkət tərəfindən çox böyük öhdəliklər var və şirkət də onu da vurğulamaq istəyirəm ki, fermerlərə həddindən çox dəstək verirlər. Bu çox yaxşı aldı. Çünki adını çəkdiniz, texnika, toxum, bəli, digər birinci toxumla, agrotexnika qulluqla bağlı. Bəli, toxumdur, dəstək verir, yəni öncədən verir, sonra məhsul yığımında, yekunda məhsulu təhvil verərkən dəyərini çıxır. Eyni zamanda agrotexniki servis xidmətləri göstərir texnika ilə bağlı. Avans şəklində alaq otlarına qarşı mübarizədir, fermer əlavə işçilər gətirir sahəsində müəyyən becərmə işlə aparır, onların da maliyyələşməsini öncədən bizim şirkətlər həyata keçirilir. Yekunda çəkilən xərclər hesablanır hər hektar üçün və fermer məhsulu təhvil verdikdə məhsulun dəyərindən həmin o çəkilən xərclər çıxılır, qalan vəsait isə fermerin kartına şəffaf şəkildə köçürülür. Yəni, burada fermerlərə dəstək verdi, məhsul istehsalını təşkil edir, istehsal xərclərinin demək olar əksər hissəsini şirkət qarşıladı avans şəklində. Eyni zamanda dövlətin də dəstəyi var. Vurguladığım kimi subsidiya da verir dövlət tərəfindən. Bəli, bəli, hər tonuna görə məhsul subsidiyası. Subsidiyanı isə yalnız yəni, fermer alır. Yəni, şirkət, belə deyək də, o bəli. Həmin o məbləğlə bağlı şirkətin hər hansı bir gözləntisi yoxdur. Bəli, sadəcə onların xam malın tədarükçüsüdür, belə deyək. Ona görə də yəni, sadə dildə desək, məsələn, mən fermirəm, pambıqçıyam, əkirəm və bilirəm ki, bu məhsulu alacaq bir şirkət var. Çox yaxşı işdir. Yəni, satmaq üçün bazar axtarmıram. Doğru, çox vacibdir, çünki kənd təsərrüfatı məhsulları bəzən satışında müəyyən çətinliklər yaranır, problem yaranır. Amma bu məhsul subsidiyası, eyni zamanda bu cür şirkətlərin müqavilə əsasında əkib becərilən fermerdən məhsulun alması bu çox yaxşı aldı. Yəni, fermer qarantilidir ki, əkdiyi, becərdiyi pambığı aparıb təhvil verəcək. İmran müəllim. Əkdiyi, becərdiyi şəkər çoxundurunu, məhsul subsidiyası tədbiq olunur, şirkətlərlə müqavilə bağlanır, eyni zamanda təhvil verəcək. Yəni, bu çox yaxşı aldı. Çox yaxşıdır, həqiqətən. Bir sual, deyir, şər deməsən, xeyir gəlməz. Pambıq əkdi, sel gəldi, nə bilim, dolu düşdü, hər hansı bir hadisə baş verdi. Təbii ki, Kənd Təsərrüfatı Nazirliyinin son illər tətbiq elədiyi ən böyük yeniliklərdən biri sığorta sistemidir, aqrar sığortadır. Burada sığortanı kim imzalayır? Kim, ümumiyyətlə, bu məsələdə sığorta ilə bağlı məşğul olur, sadə dildə deyirəm, elə belə deyək də bizim əhalinin, cəmaatın anladığı o primisiv misallarla. Mən özüm pambıqçı kimi sığorta, aqrar sığorta fondundan müqavilə bağlamalıyam və onlardan gözlənti gözləməliyəm. Yoxsa bunu, deyək ki, hər hansı bir pambıqçı, o tədarikçi şirkət etməlidir. Bütövlükdə kənd təsərrüfatı riskli bir sahədir. Təbiətlə üzvü sürətdə bağlıdır. Təbiətdə baş verən hadisələr bu və ya digər formada kənd təsərrüfatına təsir edir. Bəli. İndi təbii fəlakətlər olur, yağıntıdır, küləkdir, qasırmadır. Bəli, bu da istər-istəməz xəstəliyin yayılmasıdır. Quraqlıq səbəbindən kənd təsərrüfatı istehsalçılarına ziyan dəyir. Yəni bu ziyanı qarşılamaq üçün də aqrar subsidiya, aqrar sığorta şirkəti fəaliyyət göstərir, bu fond fəaliyyət göstərir. Bu çox yaxşı aldı. Burada sığortanın məbləğinin 50%-ni dövlət dəstək verir fermerlərə, 50%-ni isə mülkiyyətçi özü yəni, ödəyir. Bu, çünki riskli bir sahə olduğuna görə fermerlərə tövsiyəmiz ondan ibarətdir ki, sığorta fondu ilə müqavilə bağlasınlar bu şirkətlə, onun xidmətlərindən istifadə etsələr daha yaxşı olar. Pambıq əkən fermerlərimizdə öncədən şirkətlə müqavilə bağlamalıdır və aqrar sığorta şirkəti ilə də müqavilə bağlamalıdır ki, məhsulu qarantili olsun, təbii fəlakətdən, yağmurdan və digər risklərdən mühafizə eləmək üçün. Ona görə öncədən, səpinə başlamamışdan öncə bu müqaviləni bağlamalıdır. Müəyyənləşdirməlidir, şərtlərini bilməlidir, müqaviləni oxumalıdır, hansı şərtlərlə, hansı öhdəliklə müqavilə bağlayır. Ondan sonra fəlakət təbii bir hadisə olarsa, müqavilə ortada var, öhdəliklər bəllidir. Aqrar sığorta fondu da qanunvericilər uyğun olaraq o həmən risklər üzrə məbləğini ödəyir. Bizim fermerlərimiz də ziyanla üzləşmir. Bu çox yaxşı aldı. Amma vaxtında bu müqavilələr bağlanmayanda, ödənişləri vaxtında etməyəndə əlbəttə onda ciddi problem yaranır, narazılıq yaranır. Sona doğru İmran müəllim, həmişə bilirəm ki, fermerlərin yanındasınız, bölgələrə tez-tez səfərlər edirsiniz və o zəhmətkeş, əli qabarlı o fermerlər həqiqətən də bölgələrdə bizim verilişimizi, yəni fermerin real dostunu izləyirlər, baxırlar. İstəyərdim ki, onlara bir tövsiyə, sonda, ümumiyyətlə, bax, mövsüm də hal-hazırda, həm təbiət oyanır, həm də ümumiyyətlə, kənd təsərrüfatında aktiv bir, fəal bir dövr başlayıb. Hansı məsləhətləriniz var, onlar nələrə əməl etsinlər? Təşəkkür edirəm.
İndi hal-hazırda pambıq səpini davam edir. Mən vurğuladım ki, Respublikanın 15 rayonunda pambıq əkini həyata keçirilir. Sonuncu operativ məlumata əsasən təxminən Respublika üzrə 15 min hektar sahada pambıq əkini aparılıbdır. Yəni bu təxminən 15% deməkdir. Əsas əkinlərimiz qarşıdadır. Fermerlərimizdən elə müraciətimiz də ondan ibarətdir ki, səpini optimal müddətdə başa çatdırsınlar. Çünki optimal müddətdə səpilən pambıq normal qaydada becərilir və optimal müddətdə də yığım həyata keçirilir. Gecikmir, növbəti bitkin əkini üçün problem yaratmır. Bu baxımdan həm sort seçimini düzgün eləməlidir bizim fermerlərimiz, bölgəyə uyğun rayonlaşmış, qeydiyyatdan keçmiş sortların əkini aparmalı, sertifikatlı toxumların əkini həyata keçirməli və vaxtında da optimal müddətdə bu səpin prosesini başa çatdırmalı və ondan sonraki agrotehniki tədbirlərin, yəni seyrətmə məsələsidir, ketmanlama alaqotlarına qarşı mübarizədir, yemləmə gübrələrinin verilməsidir, kultivasiya işlərinin aparılmasıdır, zərər verici xəstəliyə qarşı mübarizə tədbirlərinin vaxtında aparsa, tam əminliklə deyəlim ki, bizim fermerlərimiz həm keyfiyyətli, həm də yüksək məhsuldarlıq göstəricisi ilə təsərrüfat dilini başa vurmuş olar. Bu pambıqçılıqla bağlı. Bəli. Eyni zamanda hal-hazırda yaz tarla işləri gedir. Belə deyək, təsərrüfatın aktiv dövrüdür. Bizim bildiyiniz kimi Respublika üzrə 1 milyon hektardan artıq sahada taxıl əkini aparılır və hazırda taxıl əkinlərində quruluq işləri davam edir. Yəni səpin aparılıbdır, çıxış alınıbdır, becərmə işləri gedir. Burada alaqotlarına qarşı mübarizə tədbiri. Taxılçılıqda ən vacib məsələlərdən, ən vacib agrotehniki tədbirlərdən biri odur. Biz bitkiçilik şöbəsi olaraq Kənd Təsərrüfatı Nazirliyi operativ sürətdə həftəlik olaraq məlumatları biz Dövlət Aqrar İnkişaf Mərkəzlərindən alırıq, təhlil edirik, yemləmə gübrəsinin aparılması səviyyəziyyətini, alaqotlarına qarşı mübarizə tədbirlərini, gəmircilərə qarşı mübarizə işlərinin həyata keçirilməsini mütəmadi izləyirik. Ona görə fürsətdən istifadə edib fermerlərə bir daha müraciət edirəm ki, alaqotlarına qarşı mübarizə tədbirləri sürətli şəkildə həyata keçirilməlidir. Bütün sahələrdə mən deyərdim ki, alaqotlarına qarşı mübarizə tədbirləri aparılmalıdır. Təhlükə götürsək. İlkin mərhələdə bütün sahədə bitkilərin hamısı yaşıl görünür. Vələmir də o fəsillərin bitkisidir. Yəni onun qohumlarıdır taxılın. Onu bir qədər də seçmək çətinlik yaradır. Amma o sümbürləmə mərhələsinə gələndə baxırsan ki, bu yabanı vələmirdir, mənəkdiyim də buğdadır və yaxud arpadır. Alaqot sayılır ona görə də. Ona görə ona qarşı mübarizə tədbiri vaxtında aparmalıdır. Həm geniş yarpaqlı alaqotlarına qarşı, eyni zamanda dar yarpaqlı, yəni taxıllar fəsilləsindən olan alaqotlarına qarşı iki herbisid istifadə eləməlidir. O herbisidlərin qarışanı var. Bir gedişdə hər iki herbisidi qarışdırıb çiləmə əməliyyatı keçirməklə həm geniş yarpaqlı alaqları məhv eləyər, həm də dar yarpaqlı alaqları məhv eləyər. Və bununla da qazanan birinci növbədə bizim fermerimiz olar. Alaqotları azdırsa, deməli, qida maddələrindən ancaq orada taxıl istifadə eləcək, mədəni bitki. Kölgə salmır, xəstəlik yaratmır və onun deməli becərmə işlərinə maneçilik törətmir və nəticədə həm keyfiyyətli, həm də yüksək məhsuldarlıq göstəricisi ilə təsərrüfat dilini başa vurmuş olur. Eyni zamanda sarı pas xəstəliyini indi hal-hazırda bizim bölgələrin əlaqələrimiz var. Hava şəraitinin əlaqədarlar, həm yağmurlu hava şəraiti bu çox yaxşı aldı. Bütün bitkilər üçün nəmli ehtiyatı olmalıdır. Amma eyni zamanda temperaturun qalxması bəzi xəstəliklərin inkişafına fon yaradır. Məsələn, taxılda sarı pas xəstəliyi. Əgər nəmli yüksəkdirsə, havada nisbi rütubət yüksəkdirsə, eyni zamanda temperatur da yüksəlirsə, orada fon yaranır, o rastlar inkişaf edir. Bu da sarı pas xəstəliyi taxılın çox zərər vuran xəstəliyidir, yarpa xəstəliyidir. Ona qarşı da tövsiyə olunan preparat var. O preparatlarla mübarizə aparmalıdır. Kimyəvi mübarizədir. Bunun başqa yolu yoxdur. Və ikinci bir tədbir fermer gərək onu səpin vaxtı bunu nəzərə almalıdır. Bölgəyə uyğun, eyni zamanda sarı pasa davamlı sortlar var. O sortların haradakı həssas bölgələrimiz var. O sarı pasa davamlı sortların əkini həyata keçirməlidir. Hansı bölgələrdir bunlar İmran müəllim? Əlbəttə, hazırda indi Qarabağ bölgəsində məsəl üçün var. Deyək, Qarabağ eyni zamanda Tərtər rayonunda, Şəki rayonunda, digər rayonlarda, Taxılçılıq rayonlarımızın əksər hava şəraiti ilə əlaqədar olaraq onların əlamətləri görükür. O iqtisadi ziyanlı hədd səviyyəsində olanda mübarizə aparmalıdır. Əgər cüzi sürətdə bəzi yerlərdə belə mütəmadi görükürsə, o belə mübarizəyə ehtiyac yoxdur. Amma iqtisadi ziyanın hədd səviyyəsində inkişaf edirsə, o gündəlik nəzarətdə saxlanmalıdır. İnkişaf varsa, genişlənirsə, deməli, burada kimyəvi mübarizə əl atmaq lazımdır. Və fermerlərə tövsiyəmiz ondan ibarətdir ki, taxılçı fermerlərimiz əkinlərini nəzarətdə saxlasın, fitosanitar nəzarət xidməti ilə əlaqəli şəkildə işləsinlər. Və yaxud da daimlərlə. Və bəli, daimlərdə, eyni zamanda bizim bitki mühafizə
mərkəzlərimiz fəaliyyət göstərir, onların da yaxşı mütəxəssisləri var və onlardan deməli bəhrələnərək o sahələri nəzarətə götürüb qiymətləndirmə aparsınlar, lazım gələn yerlərdə mübarizə tədbirlərini həyata keçirsinlər. Yeri gəlmişkən bölgələrin birində səfərdə idim və orada zərər vericilərə, yəni gəmiricilərə qarşı mübarizə ilə bağlı bir fermer müraciət elədi. Məlumatı yox idi, normaldır. Bəzən yox, bizim işimiz maarifləndirməkdir, məlumatlandırmaqdır. Dərhal Dövlət Aqrar İnkişaf Mərkəzinin əməkdaşından, rəhbər şəxsindən görüşdük, məlumat verdik və o gəmiricilərlə qarşı mübarizə məsələsində hər şeyin dövlət tərəfindən qarşılandığını, yəni o müvafiq belə deyə dərman preparatlarının həmin fermerə veriləcəyini dedi və buradan da elə elan eləmək istəyirəm ki, bu məsələlərdə İmran müəllim qeyd elədiyi kimi bölgələrdə Kənd Təsərrüfatı Nazirliyinin idarələri var. Kənd idarələri deyə bilərsiniz buna, adları müxtəlif olar, daimdir amma, daimdir sizin yanınızdadır. Yəni onların da birbaşa vəzifə borcuları odur ki, məhz fermerin yanında olsunlar. İmran müəllim də elə Kənd Təsərrüfatı Nazirliyinin digər əməkdaşları da müvafiq olaraq, mütəmadi olaraq ay ərzində tez-tez rayonlara, bölgələrimizə, fermerlərin yanına gedirlər, səfərdə olurlar və daim onları məlumatlandırırlar. Nəsə əlavəniz qaldı, buyurun. Bəli, ümumiyyətlə, Kənd Təsərrüfatı Nazirliyi yəni bu istiqamətdə çox güclü maarifləndirmə işini aparır. Təlim mərkəzi fəaliyyət göstərir, bizim təcrübə təsərrüfatları, elmi tədqiqat institutlarının mütəxəssisləri var, aparatın müvafiq şöbələrinin mütəxəssisləri bölgələrdə vurguladığımız üçün səfərdə olur və fermerlərlə mütəmadi ünsiyyət saxlayaraq qəbullar olur, görüşlər olur. Bu problemlərin həlli ilə bağlı onlara bu kilit informasiya vərəqləri göndərirlər ki, yəni bu qaydada mübarizə tədbirləri aparsın. Bəli, gəmiricilər ziyan vurur. Əkinlərdə, ilkin yazda, qış dövründə, indi getdiksə bunun azalma tempi müşahidə olunur, amma yenə də bizim fermerlərimiz mütəmadi olaraq sahələrdə qiymətləndirmə aparmalıdır. Müşahidə elədilərsə yuvaları dərhal demək lazımdır. Müşahidə aparmalıdır, əgər gəmiricilər varsa, deməli sahəyə ziyan vururlar, ona görə də ona qarşı mübarizə tədbirləri var. Kimyəvi mübarizə tədbirləri, ona sink fosfit preparatından istifadə etməklə mübarizə aparılır və digər başqa alternativ preparatlar var ki, onlar da daha səmərəli preparatlardır, bundan istifadə etməklə mübarizə tədbirlərini davam etdirməlidir. Və zərərverici xəstəlik, digər ziyanvericilərə qarşı da mübarizə tədbirləri mütəmadi olaraq aparılmalıdır. İmran müəllim, çox sağ olun, minnətdaram və işlərinizdə uğurlar arzulayıram sizə. Təşəkkür edirəm, çox sağ olun. Dəyərli dostlar, əziz əhmətkeşlər, düşünürəm ki, bugünkü verilişimiz də sizin üçün faydalı oldu. Gələn həftə eyni gündə və eyni saatda Fermerin Real Dostu yenidən Real TV-də qarşınızda olacaq. Hələlik.